Beynəlxalq Qızıl Xaç Komitəsinin müşahidi ilə İrəvandan gələn ambulans karvanı Ermənistandan Xankəndiyə gedib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə təcili tibbi yardım maşınları Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsindən keçib Xankəndiyə doğru hərəkət edib. Karvanda 20-yə dək maşın olub. Sürhməramların mətbuat xidmətindən qeyd olunub ki, Azərbaycandan razılıq alınaraq yaralı şəxslərin Ermənistana daşınması təmin olunur. Thank you.